Covid-19 pandemiyası ilə əlaqədar olaraq bankomatlar qarşısında vətəndaş sıxlığının olmaması məqsədi ilə əmək pensiyalarının sosial müavinət, təqaüd və kompensasiya ödənişlərinin, eləcə də ünvanlı dövlət sosial yardımlarının ödəniş qrafikləri xüsusi karantin rejimi müddətinə uyğun olaraq dəyişdirilib. Oxvazın məlumatına görə pensiyaların Sumqayıt şəhəri və Abşeron rayonu, Bakının Səbayıl, Yasamal, Binəqədi, Nəsimi, Qaradağ, Nizami, Nərimanov və Xətai rayonları üzrə aprelin 9-unda, Xəzər, Pirallahi, Sabunçu və Suraxanı rayonları üzrə 10-unda, Respublika digər rayonları, həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə isə 15-ində ödənilməsi müəyyən edilib. Xüsusi karantin rejimi müddətində müavinə, təqaüd və kompensasiya ödənişləri aprelin 20-si və 21-i tarixlərində, ünvanlı dövlət sosial yardımlarının ödənişi isə 28-ində təmin ediləcək. Qeyd edək ki, xüsusi karantin rejimi müddətində pensiya, müavinə, təqaüd, kompensasiya, ünvanlı yardım kimi sosial ödənişləri istənilən bankomatlardan, eləcə də Azərpoçtun bankomat və ya post terminallarından hər hansı əlavə faiz tutulmadan əldə etmək olar.